Allah təmizləri sevir. Dinimiz İslamın bütün hökmləri insanların dünya və ahirət səadəti üçündür. Təmizlik İslam dininin ilk və vacib əməllərindən biridir. Təmizliyə riayət etməyənlər öz sağlamlıqlarını təhlükəyə qoymuş olurlar. Natəmizlik olan yerdə xeyir, bərəkət, sağlamlıq və xoşbəxtlik olmaz. Biz hamımız təmizliyə riayət etməliyik. Paltarımızı çirkli saxlamamalıyıq. Ən azı həftədə bir dəfə silməliyik. Yatarkən, qalxarkən, yeməkdən əvvəl və sonra əlimizi və ağzımızı yumalıyıq. Küçələri çirkləndirməməliyik. Evimizi, məktəbi və sinif otaqlarımızı çirkləndirməməliyik. İnsanlar arasına natəmiz və səliqəsiz çıxmamalıyıq. Həmişə səliqəli geyinməliyik və təmizkar olmalıyıq. Müqəddəs kitabımız Qurani Kərimdə buyurulmuşdur. Allah təmiz olanları sevər. Tövbə ayə 108. Sevimli Peyğəmbərimiz təmizliyi çox sevərdi. Onun paltarı və bədəni daima təmiz idi. Gündüz neçə dəfə, xüsusilə gecələr yuxudan qabaq, dişlərini fırçalayardı. Yeməkdən qabaq və sonra əllərini və ağzını yuvardı. Onun evi sadəliyinə baxmayaraq həmişə təmiz idi. Bir gün Həzrəti Muhammed saçını daramamış, əl-üzünü yumamış, çirkli paltar giymiş bir kişi gördüm. Peyğəmbərimiz narahat olub ona buyurdu. Niyə bu cür dolanırsan? Bilmirsənmi ki, təmizlik dinin bir hissəsidir? Bilmirsənmi, Allah təmizləri sevir. Müsəlman həmişə təmiz olmalı və Allahın nimətlərindən düzgün faydalanmalıdır.